Mən başqa istəyirəm. Mən abituriyentəm, istəyirəm ki, təhsilimi xarici dövlət hesabına davam etdirim. Mən işləyirəm, istəyirəm ki, iş yerlərim açılsın, işindən təmin olun. İstəyirik ki, təqaüd yaşı azalılsın. Özüm xəstəyəm, şəkər diabetliyəm, dərmanlar çox bahadır. Gücümüz çatmır, dərmanlara ucuzlaşmağını istəyəm. Hər zümrət gecə bir işıqlı sabah olaq. Və bu işi bir sabah üçün canlarını fəda edən şəhidlərimiz. Biz unutmamalıyıq ki, bu insanlar canlarını bizim müstəqilliyimizə görə, bir iradəmizin olmasına görə və öz müqəddər haqqımızı özümüzün həll etməyimiz üçün fəda etmişdir. Bugün biz müstəqilliyimizi məhz bu insanlara borçluyuruq. Bir Bacaracaq. Birlikdə. Bacaracaq. Birlikdə. Bacaracaq. Birlikdə. Bacaracaq. Əziz vətəndaşlar, əziz seçicilər, əlbəttə ki, müxtəlif qavimləriniz var, müxtəlif məsələlərlə bağlı. Amma çox təəssüf ki, bu qavimlərlə bağlı şikayətlənmək kifayət etmir. Bu qavimlərin həlli üçün mütləq addım atmaq lazımdır. Və bu addımı siz 9 fevral parlament seçkilərində seçki məntiqələrində doğru atacaqsınız və öz taliyinizi özünüz həll edəcəksiniz. 9 fevralda mənə səs verin. Səs verin ki, sizin vəkiliniz olun və sizin problemlərinizi sizinlə birlikdə həll edin.